Salam əziz şagirdlər, hörmətli Binokul kanalının izləyiciləri. Dövlət İmtahan Mərkəzinin hazırladığı fizika yeni test topusundan düz xətti, bərabər sürətli və dəyişən sürətli hərəkətə aid testlərin izahını təqdim edəcəm. Tək cüt demədən fərqli testlərin izahını verməyə çalışacağım. Yəni, eyni test tapışılan təkrar-təkrar izahını verməyəcəm. Onu da qeyd edim ki, test tapışılarını yazmaq üçün və yaxud da ki, verdiyim izahları başa düşmək üçün mütləq nəzəri hissəni yaxşı bilmək lazımdır. Ona görə kitablardan nəzəri hissəni yaxşı öyrənmək lazımdır. Sonra test tapışılarının izahına keçmək. Birinci test tapışılığı belədir. Cismin sürəti ilə zamanın hasi hansı fiziki kəmiyyətə uyğundur? Təbii ki, S bərabərdir, V vurulsun, T hasili. Yoldu bir C variantı. İki nömrəli test tablidir. Cismi digər cisimlərə nəzərə zaman keçdikcə vəziyyətinin dəyişməsi necə adlanır? Mexaniki hərəkət D variantı. Üç nömrəli test tapışırıq. Bərabər sürətli hərəkətdən cismi getdiyi yolun zamandan asılı qrafiki vermişdir. Cismin sürətini hesablayın. Qrafiki görürsünüz burada. S-in T-dən asılı qrafikidir. Sürəti hesabla deyirsə, düzdür biz ki, B bərabərdir. S bölünsün T. T 2 olanda S 10'dur. Qrafikdən görür ki, T 4 olanda S 20'dir. Fərq eləməz. İstəyirsiniz 2 saniyə ərzində 10 metr yer dəyişməkdir və yaxud ki 4 saniyədə 20. Hər ikisində cavab eyni olacaq. 5 metr bölünsün saniyə. 3 nömrəli testin cavabı Y variantı. 4 nömrəli test. Bərabər sürətli hərəkət edən cismin sürətini zamandan asılı qıraq verin. Cismin 20 saniyədə getdiyi yolu hesablayın. Bilirsiniz ki, sürətin proyeksiyasını zamandan asılı qrafikin altında qalan figurun sahəsi yolu verir. Burada da düz bucaqlıdır. Deməli, S yol, belə yazaq. S yol bərabərdir S figur. Burada da şəkildə görürüz ki, figur düz bucaqlıdır. Düz bucağın sahə düzdür A vurulsun B olduğundan. İndi A və B-ni tapmalıyıq. 20 saniyədə deyirsə, deməli, A 20, 20 saniyədə burada sürət də 40 olub düz xətti bərabər. 20-ni vururuq, 40-a deməli. 2-ni 4, 4, 8, 2-dən 0 gəlirik, metr. Deməli, 20 saniyədə sürəti 40 olan maddi nöqtə 800 metr yerini dəyişir. Burada da cavab kilometrlərinə verilib, 800 metrdə. Biliriz ki, minə bölürük, 0,8 kilometr olar. Yəni, 4 nömrəli testin cavabı C variantı. 5 nömrəli test tapışırına baxaq. Sual belə, bərabər sürətli hərəkətdə yolun zamandan asılı qrafiki hansıdır? Qrafikləri görürsünüz şəkildə. Bərabər sürətli, təbii ki, burada trajektoriyası düz xətt qəbul olunur. Bərabər sürətli hərəkətdə yolun zamandan asılı qrafiki C variantında görürsünüz. Bərabər sürətli hərəkətdə S bərabər VT. Burada S bərabər V sabit olduğundan konstant vurulsun T. Onda buna Y bərabər KX funksiyasının qrafiki kimi baxa bilərik ki, 5 nömrəli buna uyğun qrafikdə C variantında görürüz. Altı, yedi nömrəli test tapışırıqları eynidir. 8 yolun zamanı asılı avtomobilin sürətini tapın deyir. Bu da buna uyğun deyilədik. 9 nömrəli sürətin zamanı asılı qrafikinə görə 3 saniyədə cismin getdiyi yolu hesablayın. Buna uyğun deyil, figurun sahəsini tapırıq. 10 nömrə sürətin zamanı asılı qrafik müşahidəyə başlayan 5 saniyəsinin cismin sürətinə. Bu, uşaqların, yəni abituriyyətlərin çox səhv bıraxdığı test tapışırıqıdır.
Ama inanın çok asan test. Sürətin zamandan asıq müşahidə başlayan 5 saniyə sonra cismin sürət. Deməli, bu cisim düz xətti bərabər sürətli hərəkət. Nədən görürük? Sürətin proyeksi zamandan asıq zaman oxuna paralel. Və başlanan sürət 5-dir. Bu düz xətti bərabər sürətli hərəkət edirsə, demək, zamanın istənilən anında sürəti 5-ə bərabər demək. İstəyir 1 saniyə, istəyir 2 saniyə, istəyir 5 saniyə sonra sürəti yenə 5-ə bərabər. 10 nömrəli testin cavabı D variantı. 11 nömrəli testə baxaq. Sürətin zamandan asılıq qrafikinə əsasən müşahidə başlayan 2 saniyə sonra cismi sürət buna uyğun yazdıq. 12 2 saniyə sonra cismi sürət buna uyğun yazdıq. 13 nömrəli test tapşırığına baxaq. 2400 saniyə neçə dəqiqədir? 2400 saniyə neçə dəqiqədir? Bilirik ki, 1 dəqiqə 60 saniyədir. Ona görə də 2400 saniyə neçə dəqiqədir tapmaq üçün 2400-də neçə dənə 60-ın yerləşdiyini tapmaq lazımdır. 240-da, demək bu sıfırları ata bilərik. 240-da da 6, 4, 6, 24, 40 dəqiqə olacaq. 2400 saniyə 40 dəqiqədir. Doğru cavab 13-də Y variantı. 14. 1,5 saat neçə dəqiqədir? 1,5 saat neçə dəqiqədir? Bilirik ki, 1 saatimiz 60 dəqiqədir. Ona görə 60-a vururuq. Bunu da belə eləmək daha yaxşıdır ki, 1,5, 2-də 3 yazaq. 60. 60 ilə 2 ixtisar get 30. 3-ü də 30-a vuranda 90 dəqiqə. Təbii ki, şifahid yazmaq olar. Mən necə tapmaq qaydasını yazdım. 15 nömrəli testə baxaq. 90 saatda kilometr, 90 saatda kilometri çevirməliyik biz saniyədə metri. Bunu iki üstünə eləmək olar. Bunu birinci üstünə elə davam edək bunu. Kilometrimiz bilirik ki 1000 metrdir. Saatimiz də 3600 saniyədir. Bərabərdir. 2 dənə 0-ı 3600-ə ixtisar eləyək. 90-ı 10-a vuranda 900. Burada da 36. 90-da 36 2 dəfə yerləşər. Demə, ixtisar aparsa 2 dəfə 72. 25 metr bölünsün saniyə olacaq. 15 nömrəli testin cavabı. Baxaq burada. Y variantı. Deməli, bunu hər bir abituriyent əzbər bilməlidir ki, saatda 90 kilometr saniyədə 25 metrdir. Digər tərəfdən saatda kilometri əgər biz çevirmək istəyiriksə saniyədə metrə 90-ı bölürük 3,6. Bu da yenə 900 bölünsün 36 deməkdir. Yenə 25 metr bölünsün saniyə olacaq. Deməli, qayda deyim sizə, saatda kilometri saniyədə metrə çevirmək üçün 3,6-ya bölürük. Tərsinə, əgər saniyədə metri saatda kilometrə çevirmək istəyirsə, 3,6-ya vururuq. 16 buna uyğundur, 17 də buna uyğundur, 18. Düz xətti bərabər sürətli hərəkət zamanı hansı kəmiyyət sabitdir? Təbii ki, sürət. 18 nömrəli testin cavabı B variantı. 19-a baxaq. Bu da maraqlı test tapşırığıdır. İki maddi nöqtənin koordinatının zamanına asılı qrafik vermişdir. Müşahidəyə başlayan 3-cü saniyə sonunda maddi nöqtənin arasında məsafəni hesablayın deyir. Bax, bunu mən çox sadə bir izahat verim sizə. Bax, belə düşünün.
bir nəfər hərəkət edir, traktor düz xətt əyri fərq edilməz, belə gəlir. Digəri də belə gəlir. Deyək ki, 4 saniyə sonra hər ikisi burada A nöqtəsində olur. Hər ikisi eyni nöqtədə olduqda onlar arasında məsafə sıfırdır da təbii ki. Bax, bu qrafiklərdə elədir. Bax, biri başlanış koordinat 25'dir, orada dayanıb. 1 saniyə sonra burada 1.5 saniyə sonra 3 saniyə sonra oradadır. Bu digərin isə başlanış koordinatı 10'dur. Bir müddət sonra olacaq 25. Demək koordinatı 25 olan yerdə hər ikisi görüşürlər. Görüş nöqtəsidir bu. Koordinatın zamandan asılı qrafiki əgər kəsişirsə o zaman onlar isə məsafə deməli 0'dır. 19 nömrəli testin cavabı C variantı. 20 nömrəli testdə. 20 nömrəli testi belədir. Deməli, iki maddi nöqtənin koordinatının zamandan asılı qrafik müşahidə baş 4-cü saniyə sonra maddi nöqtənin məsafə yenə görüş nöqtəsi də o 0 olacaq. Deməli, 20 nömrəli testin cavabı da C olur. 21 nömrəli testə baxaq. İki cisim koordinatının zamandan asılı qrafik hesablama başlanırdan sonra hansı zaman anında və ya anlarında cisimlər görüşmüşlər. Burada fikir verin, bak bir saniye sonra kesişir mi trajektoriyalar? 4 saniye sonra da kesişir. Kesişme nökteleri grafikler onların görüşme nökteleridir veya da zamanlarıdır. Harekete başlayandan birinci veya da bir saniye ve 4 saniye sonra onlar görüşler. C variantı 21. 22 de buna uygundu. 23 nömrəli testə baxaq. Düz xətti bərabər sürətli hərəkətdə cismin sürətinin proyeksiyasının hansı ifadəyə təyin olunur? Sürətin proyeksiyası təbii ki Vx bərabərdir Sx bölünsün T və ya X çıxılsın X0 bölünsün T. Yəni deyirəm, nəzəri kitablarda bunlar təbii ki var və 23 Vx bərabərdir Sx bölünsün T eyni zamanda Sx-i da X çıxılsın X0 yazma olur X çıxılsın X0 bölünsün T bunu görürük biz 23 nömrəli testdə B variantında əslində 24'e 25'e bunlara izahat verməyə ehtiyac yoxdur çünki hamısı düsturlardı. Ötürərək təklərə izahat verim. 25 nömrəli test tapışının cavabı. Düz xətti bərabər sürətli hərəkətdə cismin sürətli modulu hansı ifadə ilə təyin olunur? A variantı. Sonra 27. Düz xətti bərabər sürətli hərəkətdə yer dəyişmənin proyeksiyası hansı ifadə ilə təyin olunur. 28'de Y variantı. 2x beraberdir VXT Y variantı. 28 dedim ben. Tekrar yazmalıydım. Zaten yoktu. 29. Sual belədir. 1800 dəqiqədə santimetri saniyədə metrlə ifadə edin. 1800 dəqiqədə santimetr verilib deməli. Santimetr bərabər çevirməlik saniyədə metrə. 1800 oldu kimi yazaq. Saniyədə metrə çeviriksə dəqiqəmiz 60 saniyədir. Bir dəqiqəmiz. Santimetrimiz isə 0,1 metrdir. Bərabərdir. Sadələşdirmək üçün hesabla. Bu 1802-dən 0-ı 2-dən 0-ı 0,1-ə versək olacaq 18. Burası sürətdə 1, burada 60. 60 ilə 18-i 2-yə hesab etsək 30-da
9. Bu da beraberdir. 19 cevaplara bakak biraz. Burada. Burada 9'da 30 yerleşme, 0 tam, 90'da 30, 3 defa metre bölünsün, saniye olar. 29 nömrəsi burada B variantı. Tərifdir. 31 bu da tərifdir. Trayektoriya nədir? Maddi nöqtənin hərəkəti zamanı cızdığı xətt təbii ki. 31 nömrəli testin cavabı A variantı. 33-ə baxaq. Düz xəttin bərabər sürətli hərəkətdə maddi nöqtənin koordinatının zamandan asılıq tənliyi hansıdır? X bərabər x0 üstə gəl Vx t, yəni 33 nömrəli testdə D variantı. 35. Düz xəttin bərabər sürətli hərəkətdə gedilən yol ilə yer dəyişmə vektor modul arasında hansı münasibət doğrudur? Deməli, yol əgər hərəkət varsa, deməli, yol heç vaxt yer dəyişmədən kiçik ola bilməz. Trayektoriyası düz xətt olub, cisim hərəkət istiqamı dəyişməzsə, yol yer dəyişməyə bərabər olur. Qalan bütün hallarda yol yer dəyişmədən böyükdür. Düz xətti gedilən yol ilə yer dəyişmə vektor modul arasında hansı münasibət doğrudur? Deməli, 35-də yazırıq Y variantı, bir də düşünək biz. Bu çox diqqət yetiriləsi test tapşırığıdır. Bax, çox asan və səhv buraxma ehtimalı çox yüksək olan. Bax, mən dedim ki, yol yer dəyişməyə bərabər və ya ondan böyük ola bilər. Amma burada nə vurğulanıb? Modulu. Modulsa yol yer dəyişməmişə bərabərdir. Yəni 35 nömrəli testin cavabı Y variantı. 37. Verilmiş hərəkət şəraitində ölçüləri nəzər almayan cisim necə adlanır? Təbii ki, maddi nöqtə. 37 olacaq deməli. Doğru cavab C. 39. Ədədi qiymətcə vahid zamanda gedilən yola bərabər olan fiziki kəmiyyət sürət. 39 nömrəli testin cavabı B variantı. 41. Düz xətti bərabər sürət ki, cismin sürət qrafikindən 6 saniyədə gedilən yolu hesablayın. Buna uyğun bayaq yazmışdıq biz. Mən 41 nömrəli. Qrafikə görə dedik ki, qrafikin altında qalan fiqurun sayısı yoldur. L bərabərdir VT. Burada da bizə 6 saniyə ərzində deyirsə 6 vurulsun 12 və 72 metr olar bu test tapşırığının cavabı. Onda 41 nömrəli testin doğru cavab 72 harfi Y variantında. 42, 43. Verilmiş qrafikdə cismin sürətini hesablayın. 43-də. Sürət V bərabər S bölünsün T-dir. Bərabərdir. Yəni, buna uyğun bayaq test eləmişdik. Bax, 5 bölünsün 2, 10 bölünsün 4, 15 bölünsün 6, 20 bölünsün 8 fərq eləməz. Hamısında cavab eyni olacaq. 5 bölünsün 2 yazaq, yenidən fərq yoxdur. İstəyirsiniz, ikisini yazaq. 5 bölünsün 2 və 15 bölünsün 6. Bunları yazıram mən. Hamısını da yaza bilərik. Bunları 15 ilə 6, 3-ə ixtisar eləsək, bu da 2-də 5-dir təbii ki. 2 tamında 5 metr bölünsün saniyə. Vahidləri də mütləq fikir vermək lazımdır. 43-də görürsünüz ki, yol metrlə, zaman da saniyə ilə verilib. 45 nömrəli testə baxaq. Deməli, burada deyilir ki, qrafikə görə, 45 nömrəli testə, qrafikə görə V1 X V2 X-i nisbətini tapın. V1 X bilirik ki, S1 və burada S-dir mən. S1 bölünsün T1 və da S2 bölünsün T2.
Burada da proyeksiyonlarını yazabilirik. Beraberdir. Şimdi grafikten biz V1 3'ün bir grafiğine göre 20 bölünsün 5 yazırız. 20 bölünsün 5 yazırız. Obisi 3'ün de 20 bölünsün 10. Yani ikinci grafik için de 20'ni 5'e bölen de 4. 10, 20, 10, 2. O da beraber 2 olan. 45 numaralı testin cevabı 2 olan Y variantı. 47 numaralı teste bakalım. Cismin koordinatı zamanla aslı grafiğine esasen onun süratini hesaplayın. X çıksın x0 bölünsün t düstünü tətbiq edirik. Vx beraberdir. X çıksın x0 bölünsün t. O da beraber. Son koordinat 16, başlangıç koordinat 4. 16 çıksın 4, serpına zaman da 4. O da 12 bölünsün 4. O da beraber 3 metre bölünsün saniye. 3 metre bölünsün saniye. Doğru cevap A variantı. 49. OX oxu üzrə hərəkət edən cisimlərin hərəkət tənlikləri verilmişdir. Eyni zaman müddətində hansı cismin yer dəyişməsinin modulu ən böyükdür? Birincisi diqqət yetirmək modulu soruşulur. İkincisi bunları şifahidi demək olar. Ama ədəd oxumda göstərsək daha yaxşı olar. 49 nömrəli testdə belə izah edirik. Birinci A variantında yazılıb X bərabər 40 üstə gəl T. Hamısı eyni zaman müddətində deyil. Məsələn, zamanı götürək 1 saniyə. T bərabər 1 saniyə sonra onların elədik ki, yer dəyişmə. Onda A variantında olacaq X bərabər T 1 yazanda olacaq deməli 41. Əvvəl koordinat oxunu çəksək, bura koordinat başlanğıcıdırsa, deyək ki, buradan məsələn qırsaq bunu, buradan göstərək, deyək ki, 40 buradır, 1 saniyə sonra olub 41-də. Bunu elədiyi yer dəyişmə buradır, yəni 1 metr, 1 metrdir. İndi ikinci üçün baxaq, ikinci üçdə gəlmə, ona baxmayın, C variantına baxaq, hamısı araşdırma eyni olacaq təbii ki. X bərabər 40 çıxılsın 4T-dir. Bərabər 40 çıxılsın T-nin yerinə 1 yazanda 4, o da bərabərdir 36. İndi deyək ki, əvvəl bura koordinat başlanğıcısa burada idi. Sonra olub deməli seçmiş oxun əks istiqamətini seçmiş ox buradsa olub burada 36-da. Bura oldu 4 metr. Modulu soruşmaq o deməkdir ki, fərq eləməz. X oxu istiqamətində yoxdur, əksi. Bu demək 4 metr yer dəyişmə elədi. 49-da Y variantına baxsaq biz. Y variantında X bərabərdir 10 üstə gəl 6 T-dir. T-ni yerinə 1 yazanda olur 16. Demək, burada koordinat başlanıcı o, bu X oxudur. Əvvəl 10-da idi, bura 10 yazsaq, indi olub 16-da. Yer dəyişməsi buradır. Yəni 6 metr. O bir variantları eləmədim, eyni araşdırma qaydası. Burada görünür ki, hər üçündə görürük ki, 1 metr, 4 metr, 6 metr. Ən böyük yer dəyişmə, o bir iki variantında baxsaq, görürük ki, Y variantındadır. Yəni 49 nömrəli tapşırığın cavabı Y variantı. İndi baxaq 51-ə. Hərəkət tənliyi verilir şəkildə verilmiş deməli. Maddi nöqtənin 4 saniyədə yer dəyişməsini tapın deyir. Əslində bunu elədiyimiz test tapşırığına uyğundur. 51 nömrəli testdə. Hərəkət tənliyini yazaq. X bərabərdir
6 üste gel 3T şeklinde verilmiş maddenin 4 saniyede yer değişmesini hesaplayın. Evvel bunu x0 yazan, x0 üste gel vxt düzle müqayisə eləsək görürük ki x0 bərabərdir 6'dır. Vx də bərabərdir 3'dir. Bu metr yazaq, bunu metr bölünsün saniyə. 4 saniyə sonra x bərabər 6 üstə gəl 3 vurulsun 4. Bu da bərabərdir 12, 6, 18 metr. Son koordinat oldu 18. Əvvəl idi 6. İndi bizdən də soruşulur ki, maddə 4 saniyə yer dəyişməsi. 18'den çıkmalıyız. Başlangıç koordinatı 12 metr. 51'de 12 metr A variantı. Doğru cevap oldu. Demek 51 A. 53 nömrəli test tapışına bakaq. Hərəkət tənliyiz ve vermiş maddeyim 5 saniyə. Eyni olduğuna onun izahını vermeyeceğim. Yani istismahi yazaq onu biz 53 x beraber 8 üstü gel 4'dir başlangıç koordinat 8'dir son koordinatı tapaq yani 5 saniye sonra 8 üstü gel 4 vurulsun 5 28 son koordinat oldu 28 yani yer değişmeni soruşur 28 çıxılsın 8 beraber 20 metr. 53'de cevap oldu B variantı. 55 nömrəli test tapışına baxaq. Grafikleri görürsünüz şekilde deməli. Düz xətti bərabər sürətlə hərəkət edən müxtəlif cisimlərin sürətlərini zamandan asılı qrafikləri verilmişdir. Eyni zaman müddətində hansı cismin getdiyi yol ən böyük olar? Bu qrafiklərin hamısını yox, ikisini çəkərək mən başa salmağa, aydınlıq gətirməyə çalışacağam. Mən V-nin T-dən asılı qrafikləridir. Ve 5'i çekeyim. Bu 1 olsun. Bu da 5 olsun. Eyni zaman müddetinde deyende mesela 2 saniye sonra diye fikir edin. Burada ədədler verir. Mesela ədəd vermekle gösterebilirim. Bura 1 yazaq. Bura 5 yazaq. 5 cismi getdiği yol L 5 yazsaq bərabərdir. Burada 2 saniyə yazaq. 2 vurulsun 1 olacaq 2 metr. L1 bərabərdirsə 2 vurulsun 5 10 metr. İndi bunu əyani gördük biz. İndi bir şəkil üzərində ümumi izahat verəcəm. Düz xətti bərabər sürətli hərəkətdə əgər sürətin zamandan asılı qrafiki daha yuxarıda yerləşirsə onun altında kalan figürün sayesi demeli. Onun altında kalan figürün sayesi en büyük olacak eyni zaman müddeti. Ona göre de zaman okundan uzak V'si büyük olan grafikin eyni zaman gittiği yol en büyük olacak. 55'te demeli en büyük bir C variantı gördük 55'te. Orada 54'de en küçüğü soruşur, en yakını 1'di mi? Orada 54'de demek B variantı olacak. 57. Süratin zamanı asıl kraf günü cismin 20 saniye müddetinde gittiği yol 10 saniye müddetinde gittiği yoldan ne kadar çoktur? 57'de şekli görürsünüz. Ne kadar deyirse demek çıkmalıyız. 57 nömrəli testte. Burada grafik deməli 20 saniye midə getdi yol 10 saniye ərzində. 20 saniyede getdiyi yoldan
Biz çıkmalıyız 10 saniyede gittiği yol. V vurulsun 20 çıksın V vurulsun 10 olacak. O da beraber V'de ne kadardı? 4. Bunda beraberdir. 4 vurulsun 20 çıksın 4 vurulsun 10 80 çıksın 40 o da 40 metre olacak. 57 neyler test tapşırın cevabı B variantı. El 8, 59 numaralı test tapşırıları eğindi. 59, 58, 59'a izahat vererek. OX oxu boyunca düz xətli hərəkətdən cismi koordinatının zamandan asılı grafiki verilmişdir. Bugün 6 saniyəsində getdiyi yolu hesablayın. Yəni bu koordinatın zamandan asılı grafikidirsə, bunu addım addım düşünmək olar. Bak fikir verin. Gəlib əvvəlcə seçmiş oxun əksi istiqamətində 20 metr, sonra seçmiş o istiqamətində hərəkət gəlib yenə 20 metr. Getdiyi yol olacaq 40 metr. Yəni doğru cavab 59'da olacaq C variantı. Bir de onu ədəd oxunda izahını verəcəm indi sizə. Doğru cavab C'di. Ədəd oxunu çəkirəm. Testə uyğun. Bu deyək ki seçilmiş oxdur. Bura koordinat başlanğıcıdır. Əvvəlcə seçilmiş oxun əksi istiqamətində 20 metr. Hər zamanı 4 vahid götürsək 1, 2, 3, 4. Bu oldu deməli 20 metr, mənfi 20 metr. Seçmiş olan əksi istiqamət. Sonra geri qayıdıb, yenə koordinat başlanıcında olub. 20 metr geri qayıdıb. 20 metr əksi istiqamət, 20 metr seçmiş olan istiqamətdə cəmi 40 metr. Yəni 9 nömrəli testin cavabı C variantı. 61 nömrəli testə baxaq. İki cismin hərəkət tənliyi verilib, onlar nə qədər vaxtdan sonra görüşdüyünü hesablayındır. Hı. 61 nömrəli testdə veriləni yazaq. X1 bərabərdir 5 çıxılsın 2T. X2 də bərabər 2T çıxılsın 5. Sual təkrar edin. Onlar nə qədər vaxtdan sonra görüşdüyünü hesablayın deyir. İki maddi nöqtəndir. Mən koordinat düşlər bir. Nə qədər vaxt sonra görüş. Onlar görüşürsə, görüşmə koordinatı eynidir. Yəni son koordinatları eyni olur. Və bərabərləşdirib həll edirik biz. 5 çıxılsın 2T və 2T çıxılsın 5 deyir. Bərabərləşdirsək, deməli, 2T çıxılsın 5 bərabər 5 çıxılsın 2T. Bundan da 2T üstə gəl 2T bərabər 5 üstə gəl 5. Yəni 4T bərabər 10. Buradan da T bərabərdir 10 bölünsün 4. Yəni 2 tam 10'da 5 saniyə sonra görüşərlər. 61 nömrəli testdə 2 tam 10'da 5. A variantı deməli. 61-də A. 63 nömrəli testə baxaq. Modulca eyni sürətlə hərəkət edən iki cismdən biri A nöqtəsindən B nöqtəsi yarım çevrə boyunca T1 müddətinə, digərsə AB düz xətti boyunca T2 müddətinə gəlir. T1 və T2 nisbətini hesablayın. Düz xətti bərabər sürətli hərəkətdə 63 nömrəli testdə düzdür yazaq bir zaman. T bərabərdir V bölünsün S bölünsün V. Bu düzdür həm T1-ə həm də T2-yə tətbiq edəcək. Bizdən T1 bölünsün T2 nisbətini soruşulur. T1 bölünsün T2.
Bu da beraberdir. S1 bölünsün V1, S2 bölünsün V2 da beraberdir. S1 yarım çevresi, çevrenin uzunluğu 2 pi r'di. Yarısı olacak pi r. Eyni sürətlədir. Onu da V yazırıq bura. S2 isə həmin çevrənin diametridir. Yəni 2 r olacaq. Bölünsün V. Burada ters də vurmaya gətirəndə V'lər ixtisar gedir. Pi R bölünsün 2 R. R'lər ixtisar getdi. Pi bölünsün 2 oldu. Zamanların nisbəti. Yəni 63 ve testin cevabı B variantı. 64 bundan eyindi. 65 nömrəli testə baxaq. Cisim A, B, C, D trayektoriya üzrə hərəkət edir. Cismin getdiyi yol yer dəyişmədən neçə dəfə çoxdur? Yəni, şəklini çəkək. A, B, C, D trayektoriyasının. A, B, C, D trayektoriyası. Yani AB verilib 5 metr. Sonra BC 6 metr. CD 3 metr. Yer dəyişmənə yolun bu trayektoriyanın uzunluğu yoldur. Yer dəyişmə isə trayektoriyanın başlanğıc və son vəziyyətlərini birləşdirən vektordur. Bu AD vektoru yer dəyişmədir. Yol neye beraberdir? L ile işaret edilir yolu. 5 üstte gel 6 üstte gel 3. O denir 14 metre bu yol. Yer değişme ise girin yer değişmeni belə tapaq. Bunu belə düz bucaklı üç bucağı tamamlasaq. Bu katet 3. Burada 5 olduğundan burada 5 olacak. Burası 6'dır. Bura 8 oldu, 3 ilə 5, bu katet 8, bu 6 isə AD onda olacaq, yəni S yer dəyişmə olacaq 10 metr. Fəqor ədədlərinə belə və ya fəqor ədədlərinə tapa bilərsiniz. Bəs bizə sual nə qoyulub? Cismin getdi yol yer dəyişmədən neçə dəfə çoxdur? 14, yəni yolu bölürük yer dəyişməyə. 14 bölünsün 10. O da 1,4 dəfə. Bu tip testlərə fikir verməyin. Dəfə ilə soruşur, qədər ilə soruşur. Mən 65 nömrəli testin cavabı oldu C variantı. 66 cüt olsa da Eyler Venn dairələri, yəni fərqli test tapşırıldığından bunun izahını təqdim etməliyik. 66 nömrəli test Eyler Venn diagramına aid olduğuna görə Eyler Venn diagramını çekerek özel yol ve yer değişimi. Evet, bu birinci dairede yola ait olanları yazmalıyıq. Daireye yer değişmeye ait. Bu ortaya ise her ikisine ait olan. Bir yazdım. Vektoriyal kəmiyyətdir. Bu yer değişmeye ait. Evet, bura bir, iki, bura üç. Bir vektoriyal bu yalnız yer değişmeye aittir. Vahidi BC'də əsas vahiddir. Yolun da yer değişme vahidi metrdir. Bu da BC'də əsas vahid. 2 deməli hər ikisinə aittir. 3 skalyar kəmiyyətdir. Yol 3 yalnız yola aittir. 4 hərəkət trayektoriyasının uzunluğudur. Bu da yola aittir. Sonra hərəkət zamanı sıfıra bərabər ola bilər. Hərəkət zamanı sıfıra bərabər ola bilər və yer dəyişmə
Hareket etmesine sıfır olabilir. 6. Hareket trajektörü başlangıç ve son nöqtədən birləşmiş istiqamətlənmiş düz xətt parçasıdır. Bu da yer dəyişmədir. 6-dır deməli yer dəyişmədir. Demək 1-ə 3 4, 2-yə 2, 3-ə də 1 5 6. Bu da hansı variantda görürük? D variantında. 67-yə baxaq. A nöqtəsindən B nöqtəsindən modulca sabit sürətlə hərəkətlə cismin trayektoriyası göstərilmişdir. Hansı qraf bu cismin sürətinin OY oxu üzrə proyeksiyasının zamandan asılılığını ifadə edir. Buna uyğun qrafiki çəkib orada göstərək Y, X oxları üzrə hərəkəti göstərib deməli. Y oxu X oxu. A nöqtəsindən hərəkətə başlayıb. Sonra B nöqtəsində olub. OY oxu üzrə proyeksiyasının zamandan asılılığını ifadə edir. İndi sual verir ki, qrafiki çəkin deyir, Y oxu üzrə, sürətin Y oxu üzrə proyeksiyasını. Vx-ın T-dən asılı. Burada diqqətlə fikir verin. Y oxuna proyeksiyası deyirsə, sürət, bu cisim əvvəlcə Y oxuna, bak, fikir verin, Y oxu üzrə buna perpendikulyar olduğundan bu hissə, elə bir Y oxuna görə hərəkət etmir. Bir saniyə sonra burada Y oxuna görə koordinatı eynidir. Burada da Y oxuna, burada da Y oxuna. Yalnız buradan sonra, bax sınır, bax trajektoriya. Bax bundan sonra Y oxuna fikir verin. Burada deyək ki koordinat 10 idisə, bura 5 yazıram. 5 saniyə sonra da 10'du. Amma artıq 6 saniyə sonra fikir verin. Oldu 8, sonra 7 saniye sonra oldu 7, 10, 8, 7 getdikcə koordinatı aşağı düşür mü? Ona göre de onun sürətin proyeksiyası düşdürdü. Vx beraber x çıxılsın, x 0'dsa, bu 7 saniye sonra son koordinatı küçük olduğundan o bunu Vy yazar. Bunu da Y çıxılsın, Y, çünki biz hər dəfə X çıxılsın, X0 yazdığı üçün qarışdıq, onu təzədən yazım. V, Y oxu üzrə sürətin proyeksiyası Y çıxılsın, Y0 bölünsün, T yazırıq. Məsələn, bura 10, bura 8 isə, 8 çıxılsın 10, zaman da 7 isə, mənfi 7-də 3 olur, yəni mənfi olur. Ona görə də deyir ki, əvvəlcə Y oxuna müəyyən zaman müddətində hərəkət eləmir, sürəti sıfırdır. Çünki başlanğıc və son koordinatlar bu aralıqda sıfır olur fərqi. Sonra isə mənfi olduğundan belə olacaq. Sürətin proyeksiyasını zamandan asılı qırab ki, Y oxuna görə, burada X yazmışam, bunu verdi inşallah aldığımız üçün. Y oxuna görə proyeksiyasını. Bunu da hansı variantda görürük biz? Y variantında. Demek 67 növrəli testin cevabı olur. Y variantı. Daha 68 fərqlidir mi? Bəli, 68'e de baxaq. Cismi koordinatının zamandan asılı grafiğini. Yəni göstərilən hissələrdə sürətlər arasında hansı münasibət doğrudur? Sürətin qrafiki daha dik olanda orada sürətin üzrəsəm koordinatın zamandan asılı qrafiki daha dikdirsə orada deməli x çıxılsın x0 fərqi qısa müddətdə böyük qiymət aldığına görə orada sürət böyük olur. Bax burada fikir verin dikdir. Daha dik hansıdır? 3. Grafik X oxuna daha tez yaxınlaşır qısa müddətdə. Ona görə deyirik ki, bir də təkrarlayım, koordinatın zamandan asılı grafik hansı hissədə daha dikdirsə, o hissəyə uyğun sürətin proyeksiyası da daha böyükdür.
V3 en büyük olacak. Nasıl varyantta görürük? Y varyantı. 68 Y varyantı. 69'a bakalım. Cismi koordinatta zamanı asıl grafikin gösterilirse süratler, bu da yine hemin testi. 69'da da en büyük bir hissededir. Bir hissesi daha dikti gördüğünüz gibi. V1 en büyük, V3 onda en küçük olacak. 69'da A varyantı dilerim doğru cevap. 69 A varyantı. 70 numaralı teste bakalım. Cisim ABCD trajektörüsü hareketi A nöqtəsindən D nöqtəsinə gəlir. A'dan D'ye gəlib. Onun getdiyi yol yer dəyişmədən neçə dəfə çoxdur? Kvadrat trajektörüsü demək kvadrat tərəfləri üzrədir. A'dan D'ye gəlibsə gedilən yol A 3A'dır. Gedilən yol yer değişmeden neçə dəfə çoxdursa, nə yox, 3A yer dəyişməsi A'dır. 3 dəfə olacaq. 70 nömrəli testin cavabı ilə 3 olacaq. Şəkildə bir bax, yol A B C D trayektoriyasıdır. A 3A yer dəyişməsə başlanğıc və son vəziyyətlərimiz A D. Bura yer dəyişmədi. O da A. Onu gördüm, mən yazdım. 3A bölünsün A. O da 3'e beraber. 71 de buna uygundur. Onu da şifayı yazaq. Neçə dəfə çoxdur? Yəni 2A. Elədi 3A. Bu da 2A. 5A. 5A. Yer dəyişmək isə A'dır. 5A bölünsün A. Cavab 5 olacaq. 71 nömrəli testdə. 72 nömrəli testdə baxaq. Düz xətli hərəkətdə cismi koordinatı zamandan asılı grafiki vermişdir. Müşahidəyə başlayan 3 saniyə sonra gedilən yolun yer dəyişmənin moduna neçə metr çox olduğunu hesablayın. Koordinatın zamandan asılı grafikinə yolu tapanda addım addım gedirsə, elə bir, 6'dan 1'ə gəlibsə son koordinat 1'dir, başlanış koordinat 6. Burada 1, 2, 3, 4, 5 belə də tapa bilər və ya 6 çıxılsın 1, 5 metr. Əvvəlcə 5 metr deməli seçmiş oxun əksi istiqamətində gedib. Sonra isə demək ilk 1 saniyədə deməli 1-dən 2-yə, 1-ci saniyə, 2-ci saniyə ərzində, 1 saniyə ərzində daha dəqiqsək 6 metr seçmiş oxun, üzr istəyirəm 5 metr seçmiş oxun əksi istiqamətində. Sonra qayıdıb seçmiş ox istiqamətində 1-də idi, olub 3-də. Bu da 2 metr. Və üstə gəl 2 metr. Yol oldu deməli L bərabər 7 metr. Yer dəyişmək isə başlanğıc və son koordinatlardır mı? X çıxsın, X0 bərabər. Başlanğıc koordinat 6-dır, son koordinat 3. 3 çıxsın, 6 bərabər mənfi 3. Yer dəyişmə 3 metrdir. Yol isə 7 metr. 7 çıxsın, 3 bərabərdir 4. Modul neçə metr modul soruşduğunda bu mənfi nəzərə almırıq. 4-dür deməli 72 nömrəli testin cavabı. İndi gəl bu hissənin son tapşırığı 73 nömrəli. Bu da ona uyğun test tapşırığıdır. Onu da şahid edə bilərdik. 73 nömrəli test tapşırığı belədir. Düz xətli hərəkətdən cismin koordinatının zamandan asılı qrafik vermişdir. Müşahidəyə başlayandan 4 saniyə ərzində gedilən yolun yer dəyişmə modundan neçə metr çox olduğunu soruşur. Gedilən yol əvvəlcə 4-də idi, 2 saniyə sonra olub 1-də, 4 çıxsın 1, 3 metr demə seçmiş oğun əksi istiqamətində, sonra 1-dən 6-ya gəlib, koordinatları deyirəm, 6 çıxsın 1, 5. Deməli, əvvəlcə seçmiş oğun əksi istiqamətində 3 metr, sonra isə 5 metr. Deməli, 73 nömrəli testdə 3 üstə gəl 5, 8 metr yoldur. Yer dəyişməsə başlanğıc 4, son 6. 6 çıxsın 4, 2 metr. 8 çıxsın 2 metr, o da 6 metr olacaq. Deməli, 73 nömrəli testin cavabı da oldu 6.
Bununla deməli, düz xətti bərabər sürətli hərəkətdən bir-birinin test tapşırığının izahını təqdim etdik. İndi növbəti düz xətti bərabər sürətli hərəkətin test tapşırığının izahını verəcəm.